Ermənistanda Qartal tərəfdaş 2024 adlı Ermənistan-Amerika Birləşmiş Ştatları birgə təlimlərinə start verilib. Ermənistanın Müdafiə Nazirliyinin yaydığı məlumata görə, təlimin açılış mərasimində Ermənistanın Müdafiə Naziri Suren Papikyan və Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Kristina Kuin və başqaları iştirak edib. Təlimlərdə Ermənistan Silahlı Qüvvələrinin Sülhməramlı Briqadasının Amerika Birləşmiş Ştatlarının Avropa və Afrikadakı ordusunun və Kanzas Milli Qvardiyasının hərbçiləri iştirak edir. Qeyd edək ki, ötən ilin sentyabrında Qartal tərəfdaş 2024 təliminin birincisi keçirilir. Bu isə artıq ikincidir. Şübhəsiz ki, məqsəd qısa müddət ərzində böyük hərbi uğur əldə etmək yox, Amerika-Ermənistan siyasi birliyini, Vaşinqtonun bölgədəki fiziki varlığını göstərməkdir. Təlim Amerika Birləşmiş Ştatlarının Rusiya və İrana Ermənistandan əzələ nümayişi və barmaq silkələməsi kimi də qiymətləndirilir. Məlum olduğu kimi, bu il aprelin 5-də Ermənistanın baş naziri Nikol Paşinyan, Avropa Komissiyasının sədri Ursula von der Leyen və Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Brüsseldə görüşmüşdülər. Sözü gedən görüş Cənubi Qafqazda siyasi tarazlığa ciddi şəkildə təsir kimi qiymətləndirmişdi. Buna həm Azərbaycan, həm də Türkiyə kəskin şəkildə etiraz etdi. Maraqlıdır ki, Amerika və Qərblə potensial düşmən olan İran nədənsə Ermənistanın bütün bu şıltaqlılarına göz yumur. Bəs İranın bu mövqeyini görəsən necə anlamaq olar? Hərbi siyasi şərhçi ehtiyatlı olan Polkovnik Leytenant Daşdəmir Əliyev Bakı xəbər açıqlamasında bildirib ki, Avropa Sülh Fondu çərçivəsində Ermənistana hərbi yardımın göstərilməsi planları və aprelin 5-də keçirilən toplantının hərbi kampaniyaları nəzərdə tutduğuna dair məlumatlar əlavə narahatlıq doğurdu. Rəsmi Bakı bunu regionda sülh quruculuğu səylərinə xələl gətirilmək kimi qiymətləndirdi. Bu xüsusda Prezident İlham Əliyev də qeyd etdi ki, onda olan məlumata görə üç tərəfli görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək və birgə hərbi təlimlərin keçirilməsi, Azərbaycanla sərhəd yanı ərazilərdə hərbi infrastrukturun yaradılması, Avropa İttifaqının Avropa sülh mexanizmi xətti ilə və Amerika Birləşmiş Ştatlarının büdcəsi hesabına Ermənistanın silahlandırılması kimi məsələlərdə müzakirə olunub. Dövlət başçısı anti-Azərbaycan mahiyyəti daşıyan bu kimi addımların, o cümlədən Fransa tərəfindən Ermənistanın silahlandırılması siyasətinin regionda silah yarışına rəvac verdiyini və təxribatlara gətirib çıxaracağını vurğulamışdı. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova isə 15-24 iyulda keçiriləcək Ermənistan-Amerika Birləşmiş Ştatları birgə hərbi təlimlərinə münasibət bildirərkən deyib ki, Amerikalıların Cənubi Qafqazda peyda olması regionda münaqişə potensialını gücləndirir və yeni ayrıcı xətlər yaradır. Onun sözlərinə görə Qərb bütün gücü ilə İrəvanı regionda və onun ətrafında müxtəlif qarşılıqlı fəaliyyət formatlarına cəlb edir və bunlar ilk növbədə Rusiya və İrana qarşı yönəlib. Göründüyü kimi, hətta Rusiya belə Amerika Birləşmiş Ştatlarının keçirdiyi təlimləri pisləyir. Ancaq İrandan heç bir reaksiya yoxdur. Maraqlıdır ki, bundan əvvəl keçirilən hərbi təlimlər zamanı İran Xarici İşlər Nazirliyinin rəhbəri Mirzoyanla telefon danışığında Ermənistan və Amerika arasında keçirilən hərbi təlimlərə toxunaraq, regionda hər hansı bir xarici qüvvələrin mövcudluğunun regionda vəziyyəti gərginləşdirən amil kimi qiymətləndirmişdir. Tehranın bu dəfəki suskunluğu onun ənənəvi mövqeyindən çox fərqlənir.